Sağ ol həmdənlər. Dəyərli söydaşlar, salam. Hər vaxtınız xeyir olsun. Canlı verişimiz Firdadır. Növbəti verişi sizə təqdim edirik. Bu axşam bir neçə mövzular haqqında təbii ki, söhbətimiz olacaq. Hə. Əhməd bəylə söhbətimizi biz bu axşam yenə də davam edəcəyik, amma ə, öncədən mən istərdim ki, sabahlar bilirsiniz ki, TraxTur tərəfləri ilə bağlı qısa bir söhbətimiz var. Ə, sabah, ə, yəni İrandakı növbəti o Super Liqa'nın son oyunudur. Bir neçə timlər qarşı-qarşıya gələcəklər. O cümlədən Traktor Azadlıq Meydanında İstiqlal timi ilə son oyununu oynayacaq və bu həm İstiqlal üçün çox əhəmilidir, həm təbii ki, Traktor üçün. Aslında 5 namizəd var. Çox qəribə bir, yəni situasiya yaranıb, vəziyyət yaranıb. Qəhrəmanlığa, yəni 5 namizəd var ə bunlardan bəzilərinin şansı daha çoxdur, bəzilərinki daha azdır. Amma ə, hər halda ə, sabahları Nefti Tehran ki 54 imtiyazı var, Səbahanla qarşı-qarşıya gələcək ki 51, yəni xalı var imtiyazlıdır. Ə Əhvazın Fulad demi, Təbrizin Qüsdərişi Fulad kimi ilə oynayacaq ki Fuladın 54, yəni imtiyazı var, xalı var. İstiqlal Tehranın 53 və çitraktorla oynayacaq <coughs> və Perspolis Tehranın Perspolis timinci 52 bu da Əhvazın İstiqlal timi ilə. Yəni qarşı-qarşıya olan timlər də bir-birinə deməyərlər ki, rəqibdirlər, güclü timlərdir. Mən də yerdim ki, heç bir tim üçün asan oyun olmayacaq. Amma hər halda Traktor növbəti, yəni Asiya üçün öz səhmiliyəsini qazanıb Ona görə də Çam Həsvinin qəhrəmanıdır və liqada uğursuz oldu. O cür ki, rəqabət etməli idi müəyyən səbəblərdən, siz bilirsiniz, biz haqqında söhbət eləmişik. Əleyə bilmədi. Yəni bu 3-4 timin arasında, bu rəqiblər arasında olsun, Xal, imtiyaz baxımından xeyli, yəni geridədir bunlardan. Amma maraqlı bir müsahibəsi var Toni Oliveira'nın, Traktorun sərmirəbisinin. O öz müsahibəsində bildirir ki, ondan su ona sual verirlər ki, hansı kimi qəhrəman görmək istərdiniz? O deyir ki, mən təbii ki, qəhrəmanlığı mən müəyyən etmirəm, amma mən istərdim ki, Əhvazın Fulad kimi qəhrəman olsun üçün həm oyunçulara, həm sərmirəbbiləri bunlar ə, bacardılar. Bu, bu yəni bu vaxta qədər gözəl oyun nümayiş etdirdilər. Ona görə də mən istərdim ki, Fulad qəhrəman olsun. Bu tonu Oliveira'nın fikridir. Amma əslində bu tonu Oliveira öz o ürək ürəyindəkiləri, Traktor tərəfdarları ilə bölüşür. Əslində bu bu sözü deyəndə, bu cəlmən ifadəni işlədəndə tərəfdarlara onları yəni nəzərə alır və o həmişə bildirir ki, mənimlə tərəf Traktor Azərkeçlər tərəfdarları arasında bir bağ var, bir bağlantı var və bu bağı, bu bağlantını kimsə qıra bilməz. Əlbəttə buna zəhd göstəriblər dəfələrlə elə Təbrizin özündə, hətta başqa hınq traktor başqa hınq öz məhsullarındancı bu məsələni bir tərəf eləsinlər ki, yəni tərəfdarlar tərəfdarlarda Olivier-ə qarşı bir nifrət oyansın, amma bunu bacarmayıblar və bu da imkansızdır bu baxımdan Olivierə məhs traktor tərəfdarlarının o məsələlərin içindədir. O bilir ki traktor tərəfdarları eyni zamanda yəni onlar hər cəhətdən Azərbaycan rejim tərəfindən, hakimiyyət tərəfindən əzilmiş, dağılmış bir millətdir. Və onlar heç vaxt istəmirlər ki Tehranın iki timi, yəni istər pers polis olsun, yəni istiklal olsun, bunlar qəhrəman olsunlar ə bunu qətiyyətlə, yəni traktor tərəfdarları istəmir, təbii ki bu. Ona görə də ki, uzun zaman, uzun müddət Tehranın futbol federasiyasının yürüttücü siyasətinin nəticəsidir. Ki bunlar illərdir yalnız bütün dövlət büdcəsini hakimləri, komite inzibatını hər bir şey səfərbər edib ki, bu ikitini müdafiə etsin. Yəni nə var istiqlal üçündür, hər nə var Perspolis üçündü ki bir zaman Piruz idi. E, radio televizyon onlar üçün çalışır bu düzə dövlət bu düzəsi onlar üçün. Hər həmişə öndə yan olardı. Adicə İran dövlət televizyonunun aparıcıları, müxbirləri də danışanda öz mövqelərini cizlədə bilmirlər. Hətta o, o bəhnamə 90 ki deyirlər Ferdowsifur aparır, o da o icitin yanındadır. Yəni bular qeyr-fars milləti, qeyr-fars timlərin uğurunu istəmirlər. Məsələ burdan yaranır. Məsələ, yəni bu problem burdan irəli gəlir. Ona görə də Azərbaycan tərəfdarları, traktor tərəfdarları indi ki, yəni Azərbaycan timləri ə, bu liqada yəni uğur qazana bilmədi və məs Fūlad, Əhvazın Fūlad timinin qəhrəman olmasının tərəfindaddılar. Ona görə də Oliveira 100, -100 Yəni bunları nəzərə alır, tərəftarlarını nəzərə alır və bu e, fikri söyləyir və haqlıdırlar. Hər iki tərəf yəni haqlıdır. Əhvazda, Ərəblər də orada, yəni bu ölkədə, o məmləkətdə əzilmiş xalq idilər. Ayaqlarının altı Qaraqızıl. Yəni İran dövləti dünyaya o pullarla, o neftin pulu ilə meydan oxuyur. O neftin pulları ilə terrorçu bəcərir, dünyaya terrorçu göndərir. O neftin pulları ilə Bu günlər Suriya milyardlar dollar yardım edir. Lubnanın Hizbullahına milyardlar dollar yardım edir. Venezuela-da evlər falanlar tikdirir. Halbıcı istər Azərbaycan olsun, istər Kürdnişin məntəqələri olsun, istər Bəluçlar olsun və istərsə də Ərəblər olsun ki, bu qədər sərvətlən, yəni ora bir bərahuddur, ora bir biyabandır. Yəni orada heç bir şey yoxdur. Adımıza biz dəfələrlə videolar yaymışıq, filmlər təqdim etmişik. Orda o ayaqların altı qara qızıl olan millətin içdiyi su, o göl məsələlərdəki heyvanlar orada su içillər və heyvanlar girib orada özlərini sərhədidirlər. Haman o göl məsədən bunlar su götürülürlər və o məişətdə, gündəmdə haman o suyu istifadə edirlər. Yəni bu qədər fəlakət, bu qədər baxımsızlıq, bu qədər ayrı seçkilik, yəni bu qədər millət əzməzlər. Bütün bunların hamısı bir yerə toplaşır bu zülmlərin və ona görə də istam altında, zülm altında qalan millətlər bu mənada birləşirlər. Yəni biri xüsusilə də ərəblər ki, həmişə hər zaman Azərbaycan milli hərəkatının dəstəyini alıb və həmişə hər zaman ərəblər Azərbaycan milli hərəkatına dəstək verib, xarici də olsun, İstər yani harda ki mitinqlər, falanlar var. Yəni heç vaxt təsir edə bilməyiblər. Yəni bu bir sözlə bu məsələ sırf yəni futbol məsələsi deyil. Bunu hər kəs bilir. Ona görə də Olivier-ın o sualın cavabında ə, bu fikri ifadəni işlətmək özü birbaşa traktor tərəfdarları ilə ə, öz içindəki onların istəyini bölüşməkdir. Ona görə də biz ə, əminik ki, yani səbahları yayında bu şəhər şəhər Şəhristan timlərindən biri Sipahan çox qədər şansı çox azdır ama Fuladın qəhrəman olma şansı çoxdur. Əlbəttə burda Tehran Neftimində çox böyük şansı var. Amma cədvəlin gedişatı belə göstərir ki <coughs> çox güman ki bu bu qəhrəmanlığı xal təyin etməyəcək, bəlkə ə gol, golların, yəni o adam kim çox gol atıb, məcmu olaraq, cəm olaraq, yəni o təyin edə bilər sabahlar o qəhrəmanlığı. Ə, hər halda indi bizim üçün ən önəmli olan sabah İstiqlal Traktorunun oyunudur. Və bütün Traktor tərəfdarlarına biz müraciət edirik, Tehran'da olan bizim soydaşlarımız, cə hazırda əgər bizim verilişi izləyirlərsə Sabahları cümə günüdür, təbii ki, fürsətdir, iş yoxdur. Hər kəsin imkanı var Azərbaycan türkləri. Və eləcə də orada yaxında şəhər var, yaxında Qəzvin var, Həmadan var. Hətta Zəncən özü də Təbrizlə və yaxud Azərbaycanın ayrı şəhərləri ilə müqayisədə yaxın, yəni bir şəhərlərdir Tehran'a. Kərəcdə çoxlu bizim soydaşlarımız var. Hamısını dəvət eləyirik sabahları traktoru təşviq etsinlər İstiqlal Timinin qabağında. Sabahları, yəni traktor məhqumdur İstiqlal Timinin dayandıra. Yəni ən azından hətta bərabərlik belə çox böyük həm də xidmətdir Əhvazın Fuad Timinə, yəni onun qəhrəmanlığına. Ona görə də Yəni bularla bərabər hər kəs bilir, biz bilirik ki, nə zaman Traktor Tehran'da İstiqlal və Persepolis timlərinin qarşısında oyun oynayıb, onların taraftarları tərəfindən əzlibdir, təhqir olub, söyüb lər. Videolarımız var, bəzi videolar var, biz dəfələrlə yayımışıq. Əlimizdə bəzi videolar var, heç zaman yayılmayıb, heç vaxt, yəni bunu biz yaya bilməmişik, çünki o efirə gedəsi ifadələr deyil ki, İstiqlal taraftarları təhqir edir ə, yəni küçə söyüşləri ilə bir milləti təhqir edirlər. Söhbət burada fərddən getmir, oyunçudan getmir. Və e, İranın dövlət televiziyonda bir çoxuna bəzən şərait yaradıb. Yəni bunları yayılmasında, bu səslərin nefrəcət getməsində, amma elə səhnələr var ki, heç zaman əfrəcət olmayıb və o bizim arxivdə qalır, saxlamışıq. Bilmirəm, yəni bəlkə fürsət yarana bilər, bəlkə bir dəfə imkan ola bilər biz bunu təqdim eləyək. Olması bir şeydə deyil, bunu bu başdan deyim. Haman timdir. Haman timin tərəfdarlardır. Sabahları üz-üzə gələcəklər. Ona görə də biz dəvət edirik bütün həmvətənlərimizi. Onlar ki, mütbədi ki, bizim tərəftarların, Traktor tərəftarlarının mədəniyyəti, fərhengi kültürü, eee, yəni tamamilə fərqlidir o ordakı o fars tərəftarlarının mədəniyyət və kültüründən. Eee, sadəcə milli şüvarlarla biz təşviq etməliyik sadəcə timi təşviq etməli ki, istiqlalın qarşısında nəticə alsın, nəzərə almalı ocuq cə həm də istiqlalın timinin başında kim dayanır bu günləri, qələən o ki, traktoru hansı vəziyyətdə buraxdı, hansı bir şəraitdə qoydu və bu böyük zərbəni vurdu. Bunu da təbişi Azərbaycan traktor tərəfdarları unutmayıb. Amma hər halda sabahların nəticə bizim üçün çox əhəmlidir. Onlar yenə də təhqir edə bilərlər. Yenə də təhqiramız şüarlar verəcəklər. Çünki bu xətti bu şüarları bunlar o tərəfdarlar özlərinin deyil. Bu xətti şüarları bunlara verirlər. Öncedən başqa tərəfindən və yaxud orada amillər var, çin nifaq salırlar. Ki, Azərbaycan xalqını təhqir eləsinlər, hazırlayıb və SMS-lərlə, telefon vasitəsi ilə, Facebook şəbəkəsi vasitəsi ilə öncədən oyundan öncə bunlar paylaşırlar ki, Hansı şovarları verəcəksiniz? Timi ruhiyədən salmaq üçün, tərəfdarlara zərbə vurmaq üçün bunlar sabahlar bu işi 100% görəcəklər. Amma onun müqabilində daha çox Traktor tərəfdarları stadiyoma getməlidilər. Daha çox xoğunluq təşkil verməlidilər ki, Traktor orada təşk qalmasın. Dədim, hər şeydən öncə nəticə əhəmiylidir. Ən azı yəni bir bərabərlik, bir musavi. Ona görə də Traktoru eşitdiyimizə görə Traktorun sərmir rəbbisinin söhbəti bil ondan bəlli oldu ki, Traktor bu məsələyə çox hazırdır. Ciddi yan hazırlıq görüb. Hər hansı bir yəni yaralı oyunçu, Məsdum falan yoxdur. Sadəcə dəylənə görə İbrahimi bu oyunda oynaya bilməyəcək. Ondan sonra qalan oyunçuların hamısı deməli sabahkı oyunda iştirak edə biləcək. Bir sözlə bu çox əgər qəhrəmanlıq deyərsə də bizim həm vətənlərimiz düşünsün ki, bu həm dələ qəhrəmanlığa əl atmaqdır, həm də qəhrəmanlığı əldə etməkdir. Yəni Tehran timini dayandırmaq, istiqlal kimi kimi timi dayandırmaq çox böyük bir məsələdir. O biri Şəhristan timlərinə yer açır. O cümlədən dedik, yəni Əhvazın Fulat timinə. Ona görə də hamını dəvət edirik televizion olaraq və həmçinin Traktor tərəfdarlarının istəyi idi. Burda bizə də yazıblar, göndəriblər. Şəbəkələrdə də paylaşıblar ki, sabahları Azadlıq Meydanında onlar Azərbaycan халqını, traktor sevənləri görmək istəyirlər. Milli şouarlarımız var, təbi ki, orada şouarlar veriləcək. Çünki amma həm də unutmayın ki, videoları bizə göndərin. Orda olub bitənləri, baş verənləri bizə göndərin ki, biz Yunus TV vasitəsilə sonra bunu bütün yəni dünyaya yaya bilək traktorla bağlı bu qədər. Mən istərdim ki, bu məsələni sizə, sizin diqqətinizə çatdırım. Qısa bir ara alırıq. Aradan sonra bizim gündəmdə bir neçə məsələlər var. Urmiyədən olan bizim soydaşımız Abbasbey Niçravanı bir də o öz başını amozdur. Məmurlar tökülüblər, döyüblər. Onunla bağlı söhbətimiz olacaq. Azərbaycan Cumhurbaşkanı İlham Əliyevin İrana səfəri ilə bağlı yanə bir söhbət olacaq o onun ruhani ilə görüşü, onun Xaməni ilə görüşü haqqında və iki ölkə arasında bağlanmış müqavilələr, o müqavilələrin mahiyyətləri nədir ibarətdir. Hansı zəmində müqavilələr bağlanıb, onlara açıqlama gətirəcəyik. Və eləcə də Xaməni ilə görüşündə olan Xaməniyinin şilətci ifadələr və həmçinin həm də Xaməniyinin atom bombilə bağlı açıqlaması da var. Onu da sizə təqdim edəcəyik. Təbrizdə mədəniyyətlə bağlı Nazirət İrşadın özbaşınalığı Azərbaycan mədəniyyətinə vurduqları zərbələr bu gün bizim təbii ki gündəminizdədir ki, Svendiyar Qarağlı bu haftada söhbət eləyir ki, bir kültür insanıdır, bir musiqicidir. şey onunla bağlı danışır və həmçinin təbii ki əgər fürsət olacaqsa biz narkotik maddə ilə bağlı necə hansı şəkildə narkotik maddələr İranda uğyanedir, yayılır. O barədə və eləcə də vaxtilə haqqında danışdığımız Əsədullah Əsədinin özünü yandırması, evin zindanında ə, və eyni zamanda digər gündəmdə olan məsələlər bu axşam sizə təqdim edəcək. Qısa bir aradan sonra Sayinovalı bəy ilə birlikdə veliçi davam edəcək bizimlə. Qal.